Ancak öyle maaşa bakıram, bir de o peyni çöldən, zibirlikdən aynı on yığıb, satıb başımı dolandıram uşağı. Bərdə rayon sakini Sevil Allahverdiyeva süpürgəsi işləyir. O, həm də küçələrdən plastik şişə qablar toplayır və satır. Sevil xanım qızı ilə birlikdə bir otaqlı evə sığınıb, evi isə təmirsiz, yaşayışa yararlı olmadığı üçün yağan yağış suları evə dolur. O, evinin təmiri üçün ölkə başçısından köməkliyi istəyir. Bir oğlum dustaqdır, ona köməkliyim yox. İcra hakiminə getmişəm, icra hakimindən köməkliyi istəmişəm, ma heç bir köməkliyi eləməyiblər. Ona görə də prezidentimdən Mehriban Əliyevadan xahiş edirəm ki, mənə köməkliyi eləsinlər, gətirib bu vəziyyətə. Zibirlikdən o aynı onu yığıb eləyib, bax o vəziyyətlə maaşından gətirib bu hala çatdırmışam, indi də gücüm çatmır. Elə damır, bax suyun içində. Beyzi səhərə ki, mən yatmamışam, elə suyun içində fikirləşmişəm ki, nə tədir. Kamxozda işləyirəm, süpürgəçi işləyirəm, əllərim bax belə qabardı, zibil yığmaqdan, süpürməkdən. Yəni, prezidentimdən, Mehriban Əliyevadan xahiş edirəm ki, mənə köməkliyi eləsinlər. Vaxtında gedirəm, işləyirəm, gəlinim rahatçılıq tapıram. Bu vəziyyətdə gəlib elə bir tər başımı soxuram, imkan tapıb eləyə bilmirəm. Prezidentimdən köməkliyi istəyirəm. Bu pandemiya vaxtında, koronavirus pandemiyası nə tər dolandınız və nə tər çatdırdınız? Elə işlədiyi ondan sonra hökumət yardım elədi, verilən paydan, pürüşdən başımızı elə ondan dolandırdıq. Ancaq elə maaşa baxıram, bir də o peyni çövdən, zibirlikdən aynı onu yığıb, satıb başımı dolandıram uşağı.